May 25-də London və Britaniyanın digər şəhərlərindən Paris, Berlin, Tokyo, Sydney və Auckland kimi George Floyd'un ölümü ilə baş qaldıran qaraların həyatı mühümdür etirazları bütün dünyada yayılmışdı. Hərəkət küçələrdən çox kənara çıxaraq kiber məkanda da üstünlük təşkil edib. ABŞ-da fəaliyyət göstərən Pew Araşdırma Mərkəzi qanunvericilərin son 2 ildə Britaniya, Kanada, Avstraliya və Yeni Zelandiyadakı Twitter fəaliyyətini izləyib. George Floyd'un ölümü və qaraların həyatı mühümdür nümayişləri müzakirələri irqçiliyə yönəltmişdi. George Floyd'un öldürməsindən əvvəl çox az, yalnız 4% adam qaraların həyatı mühümdür və ya bu hərəkətlə əlaqəli hashtaglərdən istifadə edirdi. İndi George Floyd'un öldürməsindən sonra bu mövzulara meyil edənlərin istifadəçilərin təxminən yarısı olduğunu görürük. ABŞ-da davam edən etirazlar bir çox digər ölkələrdə daxili irqi münasibətlər mövzusunda mübahisələrə səbəb olmuşdu. Avstraliyadakı 69% George Floyd və ya qaraların həyatı mühümdür hərəkət haqqında danışanlar, ölkələrindəki yerli insanlar haqqında da danışmağa başlayıblar. Eyni sözləri Yeni Zelandiyadakı qanunvericilər haqqında da demək olar. Twitterdən istifadə edən bütün Britaniya qanunvericilərinin demək olar ki, 3-də 2-si George Floyd və ya qaraların həyatı mühümdür haqqında paylaşımlar edib. Aksiyaçılara dəstək və həmrəyliyi nümayiş etdiriblər. Bir çoxları Britaniyadakı qəbul edilən irqi bərabərsizliyi vurğulamaq üçün qaraların həyatı mühümdür hashtagindən istifadə ediblər. Mən şəxsən düşünmürəm ki, məsələn, Britaniyada həmrəyli ilə müşahidə edilən etirazlar ABŞ-la əlaqəlidir. Bu, sistemli irqçiliyin burada, Britaniyada mövcud olduğunu göstərir. Britaniyadakı araşdırma aparılan qanunvericilərin 3-də 1-nin tweetləri Prezident Trumpın etirazlara münasibətini tənqid edib. Britaniya qanunvericilərinin 20% nümayişçilərə qarşı tənqidi mesajlar göndərib. Sağçı millət vəkilləri isə daha çox onlara qarşı çıxıblar. Bəzi qanunvericilər koronavirus pandemiyası zamanı etirazçıların toplaşmasını tənqid edirdilər. Qanunvericilər etirazlara münasibətdə koronavirus haqqında danışırdılar. Lakin sonra bu söhbətlər Britaniyada ağdərli olmayan qruplarda daha pis nəticələrin olmasına çevrilmişdi. George Floyd'un ölümündən sonraki həftələrdə qul tacirlərinin heykəlləri qaldırıldı, müstəmləkə tarixi yenidən yazılır və sosial medianın da təsiri ilə irqi bərabərlik tələbləri daha da güclənib.